Xəbərin saat 12 buraxılışını izləyirsiniz. Studiyada Nərmin Xəlilovada hər vaxtınız xeyir. Əvvəlcə bu saatı olan əsas xəbər başlıqları ilə sizə tanış olaq. Prezident İlham Əliyev BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının baş direktoru Gu Donghyun-u video formatda qəbul etdi. Türk dünyasının mədəniyyət paytaxtı Şuşada birinci beynəlxalq kulinariya festivalı keçirilir. İşğaldan azad olunan torpaqlarımızda ilk beynəlxalq turnirə start verildi. ABŞ mediası Vaşinqtonun Moskva kreyserinin koordinatorlarını Kiyevə ötürdüyü barədə məlumat yaydı. Mariupol və Azovstal zavodlarından daha 500-ə yaxın insan təxliyə edildi. İndi isə də ətraflı. Prezident İlham Əliyev bugün BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı FAO-nun baş direktoru Gu Donghyun-u video formatda qəbul edib. Bununla bağlı hazırlanan geniş reportaja ATV Xəbərin növbəti buraxılışlarında baxa bilərsiniz. Türk dünyasının mədəniyyət paytaxtı Şuşada birinci beynəlxalq kulinariya festivalı keçirilir. Dünyanın müxtəlif ölkələrinin kulinarlarının bir araya gətirən tədbiri məqsədi Şuşanın qədimliyini, gözəlliyini, Azərbaycan xalqının qonaqpərvərliyini bir daha nümayiş etdirməkdir. Beynəlxalq kulinariya festivalında yerli və dünya mətbəxindən nümunələr təqdim olunur. Qonaqlar peşəkar aşbazların ustad dərslərindən milli kulinariyanın incəliklərini öyrənə biləcəklər. Tədbirdə Belçika, Birləşmiş Ərəb Əmirlikləri, Fransa, İtaliya, İsrail, Türkiyə və digər ölkələrdən qida sahəsi üzrə beynəlxalq ekspert, qida üzrə bloqerlər də təmsil olunurlar. Festival mayın 8-nə dək davam edəcək. İşğaldan azad olunmuş ərazilərdə ilk beynəlxalq idman yarışı keçirilir. Suquvuşanda ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilən avar çəkmə üzrə Prezident Kubokunun turniri təşkil olunub. Yarışda 5 ölkənin idmançıları mübarizə aparırlar. Hazırda yarışın gedişatı ilə bağlı son məlumatları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Elnur, buyurun, söz sizdədir. İlk öncə mən Nərmin sizi və biz izləyən bütün tamaşaçılarımızı Azad Qarabağımızdan, Azad Suqovuşanımızdan salamlayıram. 30 illik fasilədən sonra ilk dəfə olaraq işğaldan azad olunmuş ərazilərimizdə böyük beynəlxalq tədbir baş tutur. Yəni hazırda biz də qürur hissi ilə bu tədbirin iştirakçısıyıq. Bildirim ki, Prezident Kuboku uğrunda təşkil olunan beynəlxalq regatada 5 ölkə iştirak edir. Türkiyə, Gürcüstan, Moldova və Özbəkistan idmançıları birazdan, bax elə gördünüz, Suqovuşanda öz güclərini sınayacaqlar və tədbirin rəsmi açılışı artıq geridə qaldı. Gələn qonaqlar salamlandı və əlbəttə Azərbaycanın himni səsləndi Suqovuşanda bu idman tədbirində. Bu idman tədbiri çox böyük əhəmiyyət kəsb edir, önəmli bir gündür bu. Əlbəttə bu idman tədbiri olmaqla yanaşı, beynəlxalq tədbir olmaqla yanaşı, həm də bu torpaqlar işğaldan azad olunmuş ərazilərimizə həyatın geri dönməsinin bir simgəsidir və az öncə də məsələ ambarda, yəni bu yarışların kesiləcəyi su ambarında su şousu nümayiş olundu. Tamaşaçılar çox maraqla izlədilər. Hazırda indi operatorımız Elmin İspəndiyarov göstərsin sizə və yarışın belə deyək başlamasına dəqiqələr qalıb, hazırda hazırlıq işləri gedir və onu xüsusilə bildirim ki, bu avar çəkmə idmanının bugün burada kayak və kanoya növləri üzrə yarışlar keçiriləcək. Akademik avar çəkmə isə sabah Mingəçevirdə baş tutacaqdır, yəni 2 gün davam edir bu tədbir. Tədbirin önəmi, daha bir önəmi var. Bu tədbir də nədir bunun önəmi? Tədbir ulu öndərimiz, ümummilli liderimiz Heydər Əliyevin anadan olmasının 99-cu ilinə təsadüf edir. Çünki məhz elə bu Suqovuşan su anbarının tikintisi də 1976-cı ildə elə ulu öndərimizin təşəbbüsü əsasında inşa olunmuşdur. Əlbəttə biz inanırıq ki,
İşğaldan azad olunmuş ərazilərimizdə bu cür tədbirlərin keçirilməsi silsilə şəkil alacaq, davamlı olacaq və mən arxa planda tamaşaçıları sizə göstərmək istəyirəm. Yəni burada tamaşaçılar canlı şəkildə yarışları izləmək imkanı əldə edirlər. Bunun üçün burada tam şərait yaradılıb. Bundan başqa məndən sağda, yəni tamaşaçıların burada istirahəti üçün, coffee break fasiləsi üçün şərait qurulubdur. Və belə deyək ki, yarışın gedişini qarşıda qurulmuş monitordan da, operatorumuz indi sizə göstərdiyi monitordan da izləmək mümkündür. Ən əsası odur ki, bu yarışda olmayanlar bu regatanı elə doğma kanalımızdan, ASTV-dən izləmək imkanı əldə eləyəcəklər. Yəni, qarşıdakı xəbər saatlarında yarışların gedişatı ilə bağlı çalışacaq ki, sizə ətraflı məlumat da verək və elə indi rejissorumuzdan xahiş eləyək bizim növbəti sujetimizi efirə təqdim etsin. Bizdən hələlik bu qədər. Qeyd etdiyimiz kimi, hazırda bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Elə Elnur Tofiqin də dediyi kimi, rejissorumuzdan xahiş edəcək ki, elə turnir barədə hazırlanan sujeti bizə təqdim etsin. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr edilən avar çəkmə üzrə Prezident Kubok regatası başlanıb. İşğaldan azad edilən Suqovşan qəsəbəsində, eləcə də Mingəçevir şəhərində təşkil olunan yarışda Azərbaycan idmançılarla yanaşı Türkiyə, Gürcüstan, Moldova və Özbəkistan avar çəkənləri mübarizə aparırlar. Yarışın rəsmi açılış mərasimində Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov, Gənclər və İdman Naziri Fərid Qayıbov, Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının prezidenti Vüqar Əhmədov, Türkiyə Avar Çəkmə Federasiyasının idarə heyətinin üzvü Bülənd Ərən, iştirakçı ölkələrin rəsmiləri, eləcə də vətən müharibəsi iştirakçıları, idman ictimaiyyətinin nümayəndələri və digər qonaqlar iştirak ediblər. Çıxış edənlər Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qazanılan qələbəmizdən söz açıblar. Şəhidlərimizin ruhunu ehtiramla yad edən tədbir iştirakçıları bu cür beynəlxalq yarışların azad olunan digər ərazilərdə də keçiriləcəyinə əminliklərini bildiriblər. Ulu Öndər Heydər Əliyevin idmanımızın inkişafında əvəzsiz xidmətləri olduğunu qeyd edən natiqlər hazırda da bu tendensiyanın uğurla davam etdirildiyini bildiriblər. Dövlət himni səsləndirildikdən sonra Prezident Kuboku regatasına start verilib. İki gün davam edəcək turnirdə ümumilikdə 100-dən çox idmançı mübarizə aparır. Suqovşan son barında kayak və kanoya növləri üzrə yarışlar təşkil olunub. İştirakçılar 1 və 2 nəfərlik qayıqlarda 200 və 500 metr məsafəyə yürüş ediblər. Mayın 7-sində Mingəçevirdəki Kür Olimpiya Tədris İdman Mərkəzində isə akademik avar çəkmə üzrə qaliblər müəyyənləşəcək. İşğal altında qalan ərazilərimizdə bir sıra infrastruktur layihələri icra olunur. Belə layihələrdən biri Bərdə-Ağdam dəmir yolu xəttinin yenidən qurulmasıdır. Hazırda bu yol üzrə tikinti işləri davam etdirilir. Daha ətraflı əməkdaşımız Pərviz İmranoğlu məlumat verəcək. Salam Pərviz, buyurun, söz sizdədir. Hər vaxtınız xeyir olsun. Bəli, istər Qarabağ, istərsə də Şərqi Zəngəzur iqtisadi rayonları işğaldan azad ediləndən sonra bütün ərazilərimizdə tikinti quruculuq bərpa işlərinə başlanıldı və bugün də işlər sürətlə həyata keçirilir. Biz bugün Bərdə Ağdam dəmir yolu haqqında məlumat verməyə çalışacağıq. Bərdə Ağdam dəmir yolu Ağdam işğaldan azad olunandan sonra 24 noyabr 2020-ci ildə ölkə prezidentinin sərəncamı ilə bu yolun da tikintisinə başlanıldı və biz hazırda Bərdə Ağdam yolunun Bərdə dəmir yolu stansiyası ərazisindəyik. Bu yolun ümumi uzunluğu 47 kilometrdən artıq olacaq və işlər həmin vaxtdan sürətli həyata keçirilir və iki mərhələdə görülür. Birinci mərhələdə Bərdə Köçərli Təzəkənd stansiyasına qədər olan birinci mərhələdə bu istiqamətdə işlər aparılır. Artıq həmin əraziyə qədər olan məsafədə işlərin 80% başa çatdırılıb. İkinci mərhələdə isə Təzəkənddən Ağdam şəhərinə qədər olan məsafə 26 kilometrdən artıq məsafədir ki, ikinci mərhələ olaraq həmin ərazilərdə işlər görülür. Burada da işlərin müəyyən bir qismi həyata keçirilib, yolun tikintisi davam etdirilir. Qeyd edim ki, Bərdə Ağdam yolu Yevlax Xankəndi dəmir yolu hissəsinin
bir hissəsidir, dəmir yolunun bir hissəsidir. Xankəndi 91-ci ildən sonra Xankəndiyə qədər olan gedən qatarlar hərəkətini dayandırmışdı. 1993-cü ildən sonra isə Ağdam şəhəri işğal olunandan sonra Ağdama qədər olan dəmir yol xətləri də öz fəaliyyətini, qatarlar öz fəaliyyətini dayandırmışdı və torpaqlarımız işğaldan azad edildikdən sonra dəmir yolları yenidən tikilir və tez bir zamanda qatarların hərəkəti burada bərpa təmin ediləcək. Qeyd etdiyim ikinci mərhələ üzrə aparılan işlər daha çox minalar və partlamamış hərbi susatların real olduğu əraziyə düşür. Hazırda həmin ərazinin 13 kilometrində Anama tərəfindən təmizləmə işləri həyata keçirilib, təhvil verilib. Qalan ərazilərdə isə işlər davam etdirilir. Yəni, istər Qarabağ, istərsə də Şərqi Zəngəzur əraziləri işğaldan azad edildikdən sonra bu istiqamətdən Bərdədən Ağdama dəmir yol xətti çəkilir. Füzulidən isə Zəngilan istiqamətində dəmir yol xəttinin çəkilişi davam edir. Hər istiqamətdə yolların çəkiliş işləri sürətli aparılır. Biz də bugün Ağdam Bərdə Ağdam dəmir yol xətti ərazisində olacağıq və burada işlərin hansı mərhələdə olduğu barədə daha ətraflı məlumat verməyə çalışacağıq. Təşəkkür edirik. Qeyd edək ki, Bərdə-Ağdam dəmir yolunun xəttinin yenidən qurulması barədə son məlumatları bizə Pərviz İmranoğlu çatdırdı. Davam edirik. Bakıdan ilk səfərini Qazaxıstana edən Zərif Əliyeva gəmi bərəsi artıq mənzil başındadır. Yüklə dolu gəmi Qazaxıstanın Quruq limanına yol alıb. Bununla bağlı ətraflı məlumatı əməkdaşımız Sədaqət Süleyman birbaşa bağlantıda çatdıracaq. Salam Sədaqət, buyur, təfərrüatları səndən eşidək. Salam, hər vaxtınız xeyr olsun. Biz artıq Qazaxıstanın Quruq limanındayıq. Səfərimiz təxminən 20-22 saat davam etdi və bir qədər sonra yüklərin boşaldılması prosesinə başlanılacaq. Hazırda hazırlıq işləri görülür və onu da nəzərinizə çatdırım ki, məhz bu proses 5-6 saat davam edir. Daha sonra isə Ələt limanına Bakıya doğru çatdırılacaq. Yüklərin gəmiyə yerləşdirilməsi prosesinə başlanılacaq. Bütün bu proseslər yekunlaşdıqdan sonra biz Ələt limanına Bakıya doğru yola düşəcəyik və onu da nəzərinizə çatdırım ki, Ropax tipli Zərifə Əliyeva gəmi bərəsinin bu ilk səfəri idi və səfər çərçivəsində biz Quruq limanına minik avtomobilləri, yük avtomobilləri və eyni anda sərnişinləri çatdırmış olduq və gəmi eyni anda 100 sərnişin, 56 sistern tipli vaqon və 50 yük maşını daşımaq gücündədir. Məhz bu xüsusiyyətinə görə Xəzər dənizi hövzəsində olan digər gəmi bərələrindən fərqlənir. Ümumilikdə isə gəmi bərəsinin Xəzər üzərindən tranzit yüklərin daşıma mühüm tövbə verəcəyi proqnozlaşdırılır. Belə hazırda çatdırmaq istədiyimiz məlumatlar bunlar idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik. Qeyd edək ki, Qazaxıstanın Quruq limanından bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Sədaqət Süleyman idi. Neft ixrac edən ölkələr təşkilatı OPEC üzv və qeyri-üzv ölkələrin nazirlərinin 28-ci iclasında gündəlik neft hasilatının iyunda 432 min barel artırılması ilə bağlı qərara Azərbaycan da öz dəstəyini ifadə edib. İyun ayı üzrə müəyyənləşdirilmiş kvotalara uyğun olaraq Azərbaycanda gündəlik xam neft hasilatının 7000 barələ artırılaraq 695 min barələ çatdırılması, ixtisarla bağlı öhdəliyin isə 23 min barəl həcmində olması nəzərdə tutulur. Xatırladaq ki, OPEC Plus ölkələri nazirlərinin 19-cu iclasında qəbul edilən qərara əsasən gündəlik xam neft hasilatının baza səviyyəsinə qismən düzəlişlər edilməklə artım bu ilin may ayından tətbiq edilir. Ukraynada müharibənin 72-ci günüdür. Mariupoldan daha 500 nəfər təxliyə edilib. Müharibə dünya liderlərinin də diqqət mərkəzindədir. Amerika Birləşmiş Ştatları mediası Vaşinqtonun Moskva kreyserinin koordinatlarını Kiyevə ötürdüyü barədə məlumat yayıb. Müxtəlif media qurumları adları açıqlanmayan Pentagon rəsmlərinə istinadən bu xəbərlə bağlı öz fərziyələrini irəli sürüb. Bəziləri Amerika tərəfinin gəminin yerləşdiyi yerin koordinatlarını ötürdüyünü, digərləri isə Amerikalıların güya Ukraynalıların özləri tərəfindən alınan məlumatları təsdiqlədiyini iddia edib. Pentagon isə Birləşmiş Ştatların Moskva kreyseri batmazdan əvvəl onun koordinatlarını Kiyevə ötürməsi haqda yayılan məlumatları təsdiqləməyib. Ukraynalıların Rusiya hərbi gəmilərini izləmək və hədəfə almaq üçün öz kəşfiyyat imkanları var və bu işdə belə olub deyə Pentagon rəsmisi John Kirby bildirib.
Bu arada Mariupol ve Azovstal zavodundan daha 500'e yakın insan təxliyə edilib. Bu barədə BMT'nin baş katibi Antoni Guterres ve Ukrayna Prezidenti Ofisinin rəhbəri Andrey Yermak məlumat verib. Digər tərəfdən Ukraynanın BMT'deki daimi nümayəndəsi Sergey Kislytsa Təşkilatın Təhlükəsizlik Şurasını tənqid edib. O, Antoni Guterres'in Kiyevə səfəri zamanı paytaxtın artilleriya ateşinə tutulması məsələsinə təşkilatın laqeyd münasibət göstərdiyini bildirib. J'aurai sur cette base-là, je pense... Fransa Prezidenti Emmanuel Macron'la Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın telefon danışığı zamanı da Ukrayna'daki vəziyyət müzakirə olunub. Yelisey Sarayının yaydığı məlumata görə, tərəflər ateşkəsin əldə olunması və mülki əhalinin xeyrinə humanitar tədbirlərin görülməsi istiqamətində Fransa və Türkiyə arasında daimi koordinatorunu alqışlayıblar. Qeyd olunub ki, xüsusilə Mariupoldan sakinlərin təxliyəsi məqsədilə bu fəaliyyət davam etdiriləcək. Fərdə Abbasova, Samir Oruc, ATV Xəbər. Ermənistanda etirazlar, küçə nümayişləri, mitinglər və itayətsizlik aksiyaları səngimə bilmir. Son 6 ayda İrəvanda baş verən kütləvi ixtişaşlarda 45 nəfər xəsarət alıb, 500-ə yaxın etirazçı isə həbs olunub. Ermənistanda hökumətin istefası tələbi ilə etirazlar, küçə nümayişləri, mitinglər və itayətsizlik aksiyaları kəskin hal alıb. Erməni mediasının məlumatına görə son 6 gündə İrəvan şəhərinin əsas küçə və prospektlərində baş verən toqquşmalarda 45 nəfər xəsarət alıb, 500-ə yaxın etirazçı həbs olunub. Ötən gün İrəvanın Fransa meydanına toplaşan aksiyacılar oradan şəhərin 4 istiqamətində Nikolsuz Ermənistan, Nikol xain, Nikol rəddol şüarları ilə etiraz yürüşünə çıxıblar. Razdan stadionu ətrafında toplaşan bir qrup gənc isə küt alətlərlə polisə hücum edib. Nəticədə 50-dən çox aktivist saxlanılaraq polis bölməsinə aparılıb. Həbs olunanlar arasında keçmiş prezident Robert Köçəryanın oğlu Levon Köçəryanın can güdəni də var. İrəvanla yanaşı bölgələrdə də etirazlar səngimir. Gəvər şəhərində narazı kütlə İrəvan Gəvər Karvansara magistral yolunu bağlayıb. Vedbasar mahalında da vəziyyət gərgin olub. Bir qrup etirazçı Arazdəyən Ulxanlı İrəvan magistral yolunda iri tonnajlı yük maşınları ilə barikadalar quraraq yolu bağlayıb. Əraziyə cəlb edilən polis qüvvələrinin səyi nəticəsində magistral yolda hərəkəti qismən də olsa bərpa etmək mümkün olub. Ötən gün İrəvan əştirək yolu da bir müddət bağlı qalıb. Nəticədə yolda qalan sürücülərlə etirazçılar arasında mübahisə yaranıb. Sürücülərin daşnaqların vədlərinə aldanmayın, yaxşısı budur gedin Paşinyanı müdafiə edin demələri tərəflər arasında gərginliyə səbəb olub. İrəvanda və ölkənin digər bölgələrində kütləvi aksiyaların təşkilatçıları Ermənistanın keçmiş prezidentləri, cinayətkar xunta rejiminə başçılıq etmiş Robert Köçəryan və Serjik Sarkisyan hesab edilirlər. Erməni politoloqların sözləri ilə desək, Qarabağ klanına rəhbərlik edən bu quldurları əslində xalqın mənafiyi maraqlandırmır. Onların məqsədi mövcud vəziyyətdən istifadə edib hakimiyyəti yenidən ələ keçirmək, eyni zamanda cinayətkar məsuliyyətdən kənarda qalmaqdır. Qeyd edək ki, keçmiş prezidentlərin hər ikisi ölkədə ağır cinayətlərdə təqsirli bilinirlər. Aydın Eyvazov, Seymur Məmmədov, ATV Xəbər. Sonda hava haqqında Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti mayın 8-nə dək davam edəcək. Mayın 6-sından 8-i səhərədək Bakıda və Abşeron yarımadasında güclü şimal qərb küləyəcək. Küləyin maksimal sürəti 20-25, 6-sı axşam və 7-si gecə və səhər saatlarında, bəzi yerlərdə 30 m/s-də güclənəcək. Gecə və axşam saatlarında yarımadanın bəzi ərazilərində yağış yağacağı ihtimalı olunur. Havanın temperaturu 17 dərəcəlik isti olacaq. Bölgələrdə də birinci 10 günün sonlarına dək qeyri-sabit yağıntılı hava şəraitinin davam edəcəyi gözlənilir. Bəzi yerdə şimşək çaxacaq, ara bir yağış yağacaq. Ayrı-ayrı bölgələrdə isə yağıntıların intensivləşəcəyi ehtimal olunur. Gözlənilən yağıntılar ilə qədər çaylarda suluğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. ATV Xəbərin növbəti buraxılışı saat 14-də olacaq. Hazırda isə Azərbaycan televiziyasının efirini Eko Etika verilişi davam etdirir. Sağ olun, salamat qalın.